Neftçinin 6-cı turdakı rəqibi Səbail kollektivi bu mövsüm Premier Liqada 5 turdan sonra 6 xal toplayaraq 6-cı sırada qərarlaşıb. Hələ ki rəqibləri ilə sülh bağlamayan Səbailin aktivində 2 qələbə var. Komanda rəqib qapılarından 3 top keçirib, öz qapısında isə 10 gol görüb. Avtandil Hacıyevin komandasında 3 goldan ikisini Yürgen Qoca vurub. Cabir Əmirli isə bir dəfə fərqlənib. Səbailin bütün görüşlərində hələ ki kapitan Rahid Əmirquliyev, Turan Manafov, Rauf Əliyev, Cabir Əmirli, Domantas Şimkus və Yürgen Qoca iştirak edib. Hazırda Neftçiyə məxsus olan, icarə əsasında Səbailin formasını geyinən Elton Əlibəyli 2 dəfə Premier Liqa maçına çıxıb. 3-cü turda keçirilən Sumqayıt Səbail oyununun 92-ci dəqiqəsində meydana daxil olan Elton, 5-ci turda Səbail Zirə qarşılaşmasında isə 76-cı dəqiqədə oyuna qoşulub. Qapçılardan Kamran Ağayev və Elxan Əhmədov hərəyə 5 dəfə qapısında gol görüb.